1-ci misal. Hansı ədədin mütləq qiyməti daha böyükdür? Mütləq qiymət dedikdə ədədin 0-dan olan məsafəsi nəzərdə tutulur. Bunu ədəd oxunda təsvir etsək, -17-nin mütləq qiyməti 0-dan 17 vahid solda olar. Bu 17-nin mütləq qiymətidir. -13-ün mütləq qiyməti nəyə bərabərdir? Ədəd oxunda 0-dan 13 vahid soldadır. Bu 13-ə bərabərdir. 15-in mütləq qiyməti nəyə bərabərdir? 15. 15 ədəd oxunda 0-dan 15 vahid sağda yerləşir. Burada bir ardıcıllıq var. Ədədin mütləq qiyməti hesablandıqda işarə əhəmiyyətini itirir. Mənfi bir ədədin mütləq qiyməti həmin ədədin müsbət formasına bərabərdir. Müsbət ədədin mütləq qiyməti müsbətdir. Mütləq qiymət hər zaman müsbətdir. Çünki biz ədədlərin 0-dan məsafəsini hesablayırıq. 19-un mütləq qiyməti 19-a bərabərdir. Hansı ədədin mütləq qiyməti daha böyükdür? Ən böyük mütləq qiymət 19-dur. 19-un mütləq qiyməti ən böyükdür. Odur ki, doğru cavab budur. Bu qədər. 2-ci misal. Bunu boz rənglə yaza bilərik. Kök altında 61 hansı 2 tam ədəd arasında yerləşir? Bu haqqında bir qədər düşünək. Kök altında 61 müəyyən bir onluq kəsrə bərabərdir. Hər hansı bir ədədi kvadratata yüksəltdikdə 61-dən bir qədər az bir ədəd alınacaq. Digər bir ədədi kvadratata yüksəltsək 61-dən bir qədər böyük bir ədəd alınacaq. Həmin ədədləri tapmağa çalışaq. 6 kvadratı = 36. 7 kvadratı = 49. Bir qədər tünd bir rəngdən istifadə edək. Bu doğru cavab deyil. Çünki 61 49-dan böyükdür. Kök altında 61 də kök altında 49-dan böyükdür. Gəlin bunu belə yazaq. 6 və 7-ni kök altında 36 və kök altında 49 kimi yaza bilərik. 7 və 8-i də kök altında 49 və kök altında 64 kimi yaza bilərik. 7 kvadratı bərabərdir 49. Kök altında 49 bərabərdir 7. 8 kvadratı bərabərdir 64. Kök altında 64 bərabərdir 8. 7 və 8-i kök altında 49 və kök altında 64 kimi yazırıq. Kök altında 61 bu iki ədəd arasındadır. Doğrudur. O, kök altında 49 və kök altında 64 arasında yerləşir. 61 49 və 64 arasında yerləşir. Odur ki, cavab B-dir. Kök altında 61 bu iki ədəd arasında yerləşir. Bu ədədlər 7 və 8-ə bərabərdir. 3-cü misal. Sualı cavablandırmaq üçün aşağıdakı toplama misalından istifadə edin. Burada bir sıra toplama misalları yazılıb. Kəsrlərin cəmini görürük. Hesablayaq. Bu ardıcıllığı əsasən 1/2 + 1/4 + 1/8 + 1/16 + 1/1024 nəyə bərabərdir? Bir ardıcıllığı müəyyənləşdirməyə çalışaq. İlk 2 həddi topladıqda 4/3 alınır. Digər 2 həddə nəzər salaq. Növbəti hədlərin cəminə baxaq buna 8d1 əlavə etdikdə 8d7 alınır 16d1 üstəgəl 8d7 bərabərdir 16d15 buradakı ardıcıllığı müəyyənləşdirməyə çalışaq gördüyünüz kimi cavabda alınan məxrəc əlavə etlən kəsrin məxrəcinə bərabərdir indi isə sürəti müəyyənləşdirməyə çalışaq sürət məxrəcdən 1 vahid azdır doğrudur 1/2 + 1/4 cəmindən məxrəcdə 4, sürətdə 3 alınır. 1/2 + 1/4 + 1/8 cəmində məxrəcdə 8, sürətdə isə 1 vahid az ədəd alınır. 1/16 əlavə etdikdə məxrəcdə 16, sürətdə 1 vahid az ədəd alınır. 1/32 əlavə etdikdə məxrəcdə 32, sürətdə 1 vahid az ədəd alınır. O sadəcə 1/2-nin ardıcıl qüvvətlərini topladıqda doğrudur. 1/2, 1/2 kvadratı, 1/2 üstü 3, 1/2 üstü 4. Bu ardıcılığa əsasən misalın cavabı nəyə bərabərdir? Bu ardıcılığa əsasən məxrəc 1024, sürət isə 1024-dən 1 vahid az olacaq. Yəni 1023. Cavab C variantıdır.